Salam əziz dostlar. Mən Səbai rayon mərkəzləşdirilmiş kitabxana sisteminin əməkdaşı Babaşova Şəbnəm sizlərə Azərbaycanın milli qəhrəmanı, telereportyor Çingiz Mustafayev haqqında məlumat vermək istərdim. Çingiz Fuad oğlu Mustafayev 1960-cı il avqustun 29-unda hərbiçi ailəsində anadan olub. 1983-cü ildə Azərbaycan Tibb İnstitutunu bitirib. 1985-ci ildə yaratdığı cəngi birliyindəki fəaliyyəti ilə Azərbaycan gənclərinin lideri səviyyəsinə yüksəlib. Bu, Sovet İttifaqında başlanan yeniləşmə prosesinin Azərbaycanda təşəkkül tapan ilk yetkin təzahürü idi. Azərbaycanın mədəni-ictimai həyatında oynamağa başladığı rol Çingiz Mustafayevi islahatçı novator lider simasında təqdim etməkdə idi. Ermənistanın Azərbaycana qarşı Qarabağ təcavüzü başlayandan sonra Çingiz jurnalistikaya üz tutdu. O, 1991-ci ildən Azərbaycan Dövlət Televiziyasında reportyor kimi çalışmağa başladı. Yalnız Azərbaycan mediasında fəaliyyət göstərməklə kifayətlənmədi. Onun reportajları informasiya blokadasında olan Azərbaycan haqqında gerçəkliklərin Amerika və Avropanın aparıcı teleagentlikləri və televiziyalarına yol tapdı. Dövlət televiziyasında mövcud olan senzura və ciddi yasaqlar Çingiz Mustafayevi geniş fəaliyyət imkanlarından məhrum edirdi. Ona görə də Çingiz əlahiddə olaraq 215 KL studiyası kimi muxtar qurumun yaradılmasının təşəbbüskarı və yaradıcısı oldu. Onun reportajları bir qayda olaraq cəbhədən olduğuna görə 215 KL studiyasını tamaşaçılar məhz müharibədən məlumat verən telequrum kimi qəbul edirdilər. Çingiz Mustafayev Ermənistan-Azərbaycan müharibəsinin 1992-ci ilə qədər olan dövrünün əsl salnaməsini yaratdı. Ölkənin döyüş gedən bütün bölgələrindən operativ xəbərlər, ayrı-ayrı əskərlər haqqında xüsusi reportajlar və bütün bunlarla yanaşı Azərbaycanda gedən siyasi proseslər barədə ətraflı informasiyalar onun müəllifliyi ilə öz əksini tapdı. Çingiz Mustafayev Azərbaycan tamaşaçısına hər bir reportajı ilə tanış olsa da, dünya onu daha çox Xocalıda çəkdiyi filmdə tanıdı. Çingiz Mustafayevin məhz bu filmi ilə Ermənistanın imici bütün dünyada ciddi sarsıntıya məruz qaldı. O döyüş zonalarına yalnız reportyor kimi yollanmadı. O cəbhədə bir əskər, bir zabit və hətta bir komandan kimi bir çox vəzifəni öz üzərinə götürüldü. Laçından çıxan əskərlərlə onun geri qayıtmaq barədə verdiyi kəskin və qısa göstərişlər. Bu əmrlərin yerinə yetirilmədiyi təqdirdə Çingizin emosional davranışı ən yeni teletarixin ən dramatik səhifələridir. Çingiz Mustafayev bir telejurnalist olaraq cəbhədə yarandığı kimi cəbhədə də həlak oldu. 1992-ci ilin iyun ayının 15-də Ağdamın Naxçıvani kəndində çəkiliş zamanı aldığı mərmi qəlpəsindən həlak olan Çingiz sona dək kameranı söndürmədi. Bu həm də onun öləndən sonra da yaşayacağına işarə idi. Çingiz Mustafayev 1993-cü ildən Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü. Torpaq uğrunda ölən varsa vətəndir deyiblər. Çingiz torpağı vətən edən, qaraca torpağı qiymətləndirən oğullardan idi. Əziz milli qəhrəman Çingiz Mustafayev, İnşallah, Tanrının və sənin kimi hünərli vətən oğullarının sayəsində torpaqlarımızı düşməndən azad edəcəyik və o zaman Qarabağda sənin əbədiyyətə qovuşduğun, mübarək qanının axdığı o yerdə hörmətlə dayanıb, sevinç gözyaşları içində gözün aydın, vətən oğlu. Biz yurdumuzu yağlardan azad etdik, deyəcəyik. Ruhum şad olsun.